Vüqar bəy artıq 5-ci gündür ki, qeyri qanı həbs olunub. Həbsin motivi ilə bağlı qısa onu demək istəyirəm ki, heç bir hüquq əsası yoxdur. Bu da onu göstərir ki, həqiqətən də bu deməli həbs siyasi motivlidir. Bilirsiniz, son vaxtlar Vüqar bəy Hürriyyət televiziyasında vətəndaşların sosial, siyasi, eləcə də iqtisadi hüquqların müdafiəsi ilə bağlı çox ciddi işlər aparırdı. Ölkədəki neqativ hallara qarşı bir qədər də hətta qeyri-etik şəkildə münasibət bildi. Bütün bunlar ona gətirib çıxardı ki, bəzi dairələrin siyasi sifarişi ilə Vüqar bəy bir aylığa inzibati qaydada həbs olunubdur. Ancaq bir şey biz bilirik ki, xalqın, millətin yolunda olan hər bir adam bu cürə məhrumiyyətlərə qabaqcadan hazır olmalıdır. Atalarımız haqlı olaraq deyib ki, el üçün ağlayanın gözü kör olar. Yəni bu mənada kim el üçün, xalq üçün çalışırsa, o qeyri-qanuni həbs oluna bilər, o qeyri-qanuni zorakılıqlara məruz qala bilər, məhrumiyyətlərə məruz qala və s. və s. Qubad İvadoğlunun, eləcə də Vüqar Məmmədovun bugün qeyri-qanuni həbsdə olması bir daha bu dediklərimizi sübut edir. Bugün növbəti cümə söhbətindəyik, cümə günü münasibətilə bütün mümin qardaşları təbrik edirəm. Allah bərəkətinizi bol eləsin, ibadətlərinizi qəbul eləsin. İslam yolunda olmayanları Allah hidayət eləsin. Millətimizi, ümmətimizi möhkəmləndirsin. Həmrəliyimizi artırsın. Haqq və ədalət yolunda qədəmlərimizi mübarək eləsin. Qolumuzu bükülməz eləsin.